mübahisəli mövzulardan biri də əkiz hamiləliklərlə bağlı olan suallardır. Çox vaxt hamilələrimizə sizdə əkiz hamiləlik var dediyimizdə ilk sualları doktor, yəqin ki, keysəriyyə olacaq şəklində olur. Əlbəttə ki, yox, əkiz hamiləlik olması birbaşa keysəriyyəyə göstəriş deyil. Əkiz hamiləliklərdə doğuşun şəklini, döllərin daha doğrusu gəlişləri müəyyənləşdirilir. Tək bir halda əkiz hamiləlik zamanı normal doğuşa icazə vermirik ki, bu ilk döllün sağı, ikinci döllün baş gəliş vəziyyətində olması hallarıdır. Digər hallarda əgər döllün gəlişləri uyğundursa, əkiz hamiləliklər belə olsa təbii doğuş mümkündür.